hazırsınız komanda rəhbərləri? Komanda rəhbərləri Yasəmən və Murad, hazırsınız? Başladık. 1, 2, 3. İnformasiya neçə növ var? 5. Çizdə arxaya. Gəlin qabağa. Hazırsınız? Komitənin neçə hissəsi var? 4. Birinci o dedi, amma sən yerə, sən arxaya. Hazırsınız uşaqlar? 1, 2, 3. Monitor nə üçün istifadə edir? Monitor. Ay, sağ ol. Sən arxaya, sən əyləş yerə. Hazırsınız? 1, 2, 3. Görəndə hansı informasiyadır? Görəndə. Monitor. Yox, hansı informasiya növüdür? Görəndə hansı informasiyadır? Eyni vaxtda dediyinizə görə başqa informasiya. Toxunanda hansı informasiya? Birinci o dedi. Sən əyləş yerə, sən arxaya. Gəlin. Hazırsınız? Əgər siz... deməli, yeməyin iyi gəlsə, bu hansı informasiyadır? O birinci deyil. Sən arxaya, sən yerə. Gəl. Hazırsınız? Paint proqramında birinci sətrin adı nədir? Nə oldu? Paint. Birinci sətrin adı nədir? Ay, sağ ol. Başlıq. Sən arxaya, sən yerə. Hazırsınız? 1, 2, 3. Paint proqramında ikinci sətrin adı nədir? O birinci deyil. Sən yerə, sən əyləş. Gəlin qabağa. 1, 2, 3. Deməli, bütün hərfləri böyük eləyən hansı düymədir? Kap. Kap. Aysa, o dedi. Sən arxaya, sən yerə. Gəlin qabağa. Yeni aşağı sətrə düşürmək üçün hansı düymədən istifadə? Aysa, sən arxaya, sən yerə. Hazırsınız? 1, 2, 3. Yemək yiyirsiniz hansı informasiyadır? O birinci dedi. Sən arxaya, sən yerə. Gəlin. Hazırsınız? Siz səs işidirsinizsə hansı informasiyadır? Ay, sağ ol. O birinci, sənə arxaya, sən yerə. Hazırsınız? Hazırsınız? 1, 2, 3. Hansı informasiyadır? Əgər hər hansı... Səs. Ay, sağ ol. Sən arxaya, sən yerə. Qabağa gəlin. Aha, artıq... 1, 2, 3. Klaviyatura nə üçün son? O birinci dedi. Sən arxaya, sən yerə. Uşaqlar, Yasəmənin komandasında adam qalmadı. İndi uşaq, hazırsınız? 1, 2, 3. Sistem bloku nə üçün istifadə olunur? Neyini istifadə? Ay, sağ ol. Sən arxaya, sən yerə. Hazırsınız? 1, 2, 3. Əgər siz... deməli, yemək yiyirsə hansı informasiyadır? O birinci dedi, sən arxaya, sən yerə, sən də bilirdin. Hazırsınız? 1, 2, 3. Siz kitab oxuyursunuzsa, mənbə hansıdır? Kitab. Ay, sağ ol, sən arxaya, sən yerə. Hazırsınız? 1, 2, 3. Əgər siz toxunursunuzsa hansı informasiyadır? Toxunursunuzsa, toxunanda? Ay, sağ ol, sən arxaya, sən yerə. Artıq Yasəmənin komandasında 2 nəfər qaldı. Görək, 2 nəfər. Aha, Muradın komandasında 6 komanda, Yasəmənin komandasında 2. Görək, 2 nəfər 6 nəfərə qalib gələ biləcəkmə. Hazırsınız? 1, 2, 3. İnformasiya neçə növ oldu? 5. Sən arxaya, sən yerə, Yasəmən. 10. Aha, iradə 1. Deməli, Muradın komandasında 6 nəfərə görək qalib çıxa biləcəkmə. Hazırsınız? 1, 2, 3. Əgər kompüterin ekranının üç masasında sarı rəngdə olanların adı nə idi? Hansı? Sarı rəngdəkilərin adı nə idi? Var idi, kompüterin ekranında mən sizə göstərirdim. Qov? Qovlaqa! Birinci dedi, sən arxa, sən aha, iradə, artıq 5-ə saldı. Görək, qalib gələcək. Hazırsınız? 1, 2, 3. Deməli, kompüterin neçə əsas hissəsi var? 5. Yox, 4. Ay, sağ ol, sən yerəsən. Aha, artıq 4-də 1. Hazırsınız? Deməli, əşyanın nəyi var? Əşyanın rəngi, forması. Ay, sağ ol. Afərin. Əylər, Muradın komandasını ürəkdən alqışlayın. Afərin. Aha, indi isə komandalar arasında sinifdə birinci yerə çıxmaq üçün uğrunda mübarizədir. Hazırsınız? 1, 2, 3. Kompüterdən
Şəkil çəkmək üçün hansı proqramdan istifadə edirsən? Paint, paint. O birinci dedi Murat. Sən Murat kesirsən. Hə, gəl. Sən arxaya keç, gəlin bura. Hazırsınız? 1, 2, 3. Paint proqramında, paint proqramında incə yazmaq üçün nədən istifadə edirsən? Qələm. Eyni məncə. 1, yenə sual verirəm. 1, 2, 3. Paint proqramında arxa fonu dəyişmək üçün nədən istifadə edirsən? Rəng. Yox, rəng, nə, nə? Boya, aysa, o da zidir. Sən arxaya, sən əylər. Hazırsınız? Bəli. Deməli, sinifin birincisi olan bu uşaqlardan ikisidir. Hazırsınız mı? 1, 2, 3. Paint proqramında birinci sətrin adı nədir? Ay, qovla. Birinci sətrin adı. Kısa... Men, men. Yo, men, yo. Başlıq sətrin. Aysa, sən əylər. Yoldaşınızı ürəkdən alqışlayın. Əylər.